Bir neçə gün öncə Ağsu'nun 3 kəndində sakinlərə məxsus iri buynuzlu malqara sürüsü canavarların hücumuna məruz qalıb. Kənd sakinlərinə məxsus iri buynuzlu malqara arasında sağ qalan heyvanlar indi də quduzluq əleyhinə, daha doğrusu quduzluq xəstəliyinə yoluxub. Ümumilikdə kənd sakinlərinə 10 min manata yaxın maddi ziyan dəydiyi deyilir. Ağsu'nun Girdə, Hinqar və Xanbulaq kəndləri canavarların hücumuna məruz qalıb. Canavarlar bir gündə 12 baş iri buynuzlu heyvanı məhv edib. Xəsarət alan heyvanlarsa quduzluq xəstəliyinə yoluxub. Sakinlərin sözlərinə görə bu son bir ayda canavarların kəndə 5-ci hücumudur. Canavarın mallara cümdanını bildik ki, oranı daladı, oranı daladı, buranı daladı, keçdi o bir kəndə. Daha dəqiq bildik ki, bu quduzlaşmış canavardır. Bu vəziyyətdədir. Vallahi indi özümüz də ehtiyat edirik ona yaxın durmağa. Ona görə də hörşə boşlamıram, qapıda saxlayıram. Ev heyvanlarını sahədə çişləyən zamanda məlumat olmur. Tədbirlərimizin tərkib hissəsi olaraq, epizotik tədbirlərin tərkib hissəsi olaraq itlərdə quduzluğa qarşı tədbir aparırıq ki, itlər ən çox vəhşi heyvanlarla təmasda ola bilir və bu itlərin də xəstəliyə yoluxması insanlar üçün təhlükə yaradır. Hadisə ilə bağlı kəndlərə Qida Təhlükəsizliyi Agentliyinin nümayəndələri gəlib, onlar heyvanlara baxış keçirib. Ərazini dezinfeksiya edib, malqaradan analiz üçün nümunələr götürüblər.